Ben o refika sözünü sevmirəm, o kızlar birbirine deyir, bacı, bacı, o sözü de sevmirəm. Yani o insan söhbət Röya Ayxandan gedir. O insan mənim için bir nevi böyle abaloçkadadır, toxunmazdır. Yani bunun adı nə refiqə deyil, nə bilim, dost, necə deyim, toxunulmazdır da. Yani, dəyər verdiyin, hörmət etdiyin bir şəxsiyyət. Çünki bunun da qarşılığını o qədər görmüşəm ki ondan, çox görmüşəm. Hətta hər hardasa, ya onun yaxın dostlarının məclisində və yaxud da onun öz evində, masasında. İndi mən Röya xanımı dəvət edirik, gediriksə o demək deyil ki, onun süfrəsində oturan o insanlar bizim də dostlarımızdır, onun dostlarıdır. Amma ona görə hörmət olunur onlara. Amma ki, o yanındakini elə gözəl təqdim edir. Elə bunu bacarır. Yox, ha ki, məndən sonra budur kimi şeylər yoxdur. Bax, ona fikir vermişəm, ona dəyər vermişəm və nəticə etibarilə də kömək eləyib, adam misal üçün deyər ki, hə, kömək eləyib, sağ olsun. Ha, bir də var ki, bu insan köməkdən əlavə səni həmişə yüksək tutub axı. Düzdür. Bax, onun qarşılığında da artıq mənim ona qarşı səmimi bir sevgi var. Misal üçün, adı gələndə üzümdə təbəssüm yaranır ki, hə, sevirəm. Dəyər verdiyim bir insandır demək. Çünki dəyər verməkdir. Biz bayaq ondan söhbət elədim də ki, bir insana ancaq sən dəyər ver, qarşılığında bir böyük bir boşluq gör, əlbət ki, yorulub usanacaqsan səndə. Çünki insan nəticədə özünü də sevir axı.